Ben içeri girendir Hüseyin Ağa'nı içeriden evden çıkan gördüm. Ben ve onu tuttum. Bir kişiyle vurdu. 2022-ci il sentyabrın 7-sində Sabunçu rayonu polis idarəsinə Bilgək qəsəbəsi Rəsul Rıza küçəsində yerləşən evdə yaşayan 16 yaşlı Hüseyin Ağa Şeydabəyovun həmin tarixdə müəmmalı şəraitdə yoxa çıxması ilə əlaqədar müraciət daxil olub. Aparılmış araşdırma nəticəsində bir neçə gündən sonra həmin qəsəbədə yaşayan 53 yaşlı Babək Quliyev etiraf edib ki, əvvəl dəniz kənarında yeni yetməni döyüb, sonra isə boğaraq öldürüb. Yerə yıxılmışdı, ipi götürdüm, iplə boğdum bunu. İstintaqla müəyyən edilib ki, Babək Quliyev qızı ilə sevgi münasibətində olan, görüşmək məqsədi ilə gizlin onun evinə gəlmiş Hüseyin Ağa Şeydabəyovun hərəkətlərindən xəbər tutub. Avqustun 26-sında zəng vurub qızı ilə bir daha görüşməməsi və onun yaşadığı ünvana gəlməməsi barədə xəbərdarlıq etməsinə baxmayaraq, sentyabrın 6-sında axşam Hüseyin Ağa evin həyətinə gəlib. Bunu görən Babək Quliyev onu tutub qaraja salıb. Xəbərdarlıq etməsinə məhəl qoymadığı üçün qisas məqsədi ilə onu öldürmək qərarına gəlib. Qarajdan götürdüyü İplə oğlanın əl qolunu ön hissədən bağlayaraq istifadəsindəki avtomobilinin arxa oturacağına yerləşdirib. Onu sentyabrın 7-si gecə saat 1 radələrində dəniz kənarına gətirib. Orada maşından düşürüb Hüseyin Ağa Şeydabəyovun üzünə və bədəninin digər nahiyələrinə şillə və yumruqla zərbələr vurub. Daha sonra ipi boğazına dolayıb sıxaraq zərər çəkmişi qəsdən öldürüb. Nə ilə vurdunuz onu? Yumruqla, təpiklə. Sonra nə edəsiz? Sonra getdim bagajdan, yerə yıxılmışdı bu. İpi götürdüm, iplə boğdum bunu. İplə boğanda hələ ölməmişdi də. Yəni çünki yumruq şeylə bilmirəm onu da. Mən o vəziyyətdə idim, şok vəziyyətində. Meydə avtomobilinə əyləşdirən Babək Quliyev sentyabrın 7-si səhər saat 8 radələrində Lökbatan qəsəbəsində işlədiyi yerin yaxınlığında olan boş əraziyə gedib. Ticarət mərkəzinə ait traktorların təmiri işi ilə məşğul olduğu üçün onların açarları bəzən onda qalıb. İnsanların azaldığını gördükdən sonra cəsədi avtomobilin yük yerindən götürüb çuxura atıb. Asfalt qazıyan maşınla çuxurun üzərinə xeyli torpaq tökərək meydin üstünü tamamilə örtüb. İfadəsinin yoxlanılması zamanı şübhəli şəxs bildirib ki, cəsədi su çəninin yanındakı 2 metrlik çuxura ataraq üstünü torpaqla örtüb. Meyit göstərilən yerdən aşkar edilərək çıxarılıb. Məhkəmənin qərarı ilə Babək Quliyev Cinayət Məcəlləsinin köməksiz vəziyyətdə olan adamı qəsdən öldürmə və qanunsuz azadlıqdan məhrum etmə, yetkinlik yaşına çatmayan şəxs barəsində törədildikdə maddələri ilə təqsirli bilinib. O, Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə cəzasını ciddi rejimli cəza çəkmə müəssisəsində çəkməklə 18 il müddətinə azadlıqdan məhrum olunub.